مبنا Vay olsun o talebenin haline, sindirciden mebnası olmuyor. Ben bazı böyleler görmüşüm. De baba, bu mebnayla benim tutmuyor, benim işim tutmuyor. Aa, mesela çıkın baba, ben berdar söz dedim, benim mebnam var. Benim mebnam bana icazı vermiyor. Salavat mallası olan, buna salavat söktür, ona salavat söktür. Benim mebnam var. Aa, bu zavani mərifi el ora, yok, benim mebnam var. Ben bu zavani mərifi eləyim oraya, birinin hakkını zayi el ya. Hava necə biridirsin? Ne deyirler məbna? Ha, bir dənə bu sözü danış, yox, mənim məbnam var, mən yalan danışam belə. Baba, bir kələmə, bir məsləhətə yalan danış, yox, mənim məbnam var. Mən yalan danışam belə. Ağa Rasulullah Məkkədən qaçanda girdi təlisə, təlisi də Əbu Zər atdı dalına. Əbu Zər gedəndə müşriklər tutdu qabağını, dedilər Peyğəmbər orada dedi bu, deyir təlisin içindir. Dedilər bizim əskəri eləyirsən. Soğuşandan sonra Peyğəmbərimiz dedi, Əbu Zər nə qədər? Dedi, ya Rasulullah, mənim bizim dildə məbnam var. Yalan danışan belə. Orada dedi ki, Peyğəmbər midal verdi Əbu Zərə. Dedi, göl sahaya salmayıb. Bir adamın üstünə ki, əstək əz Əbu Zər ola. Əbu Zər əstəkdir. Əz cümlə mətalibi ki, əli sünnəti giriftar eləyib bu hədisdir. Əbu Zər əstəkdir. Əbu Zər çırpışdı da, axırınca çırpışdı Əbu Zəri, təbid ilə öldürdülər da. Ya Əbu Zər düz deyil, onlar düz deyil. Məbna. Məbna. Məbna gəl əvvəl düzələ. O xara mühim idi bu Əbu Zər.